Salamlar, vaxtınız xeyir olsun. Mən Adgözəl Lakşin, insan psixologiyası metodisti. Bilirsiniz, son zamanlar bu ailə məsələlərindən bəzi suallar olur şəxsi mesaj verilməsinə ki, niyə ailə daxilində olan münasibətlərdə həlli yolunu tapmaq əvəzinə bir-birini günahlandırmaq meyarı formalaşır. Bilirsiniz, insanların genetikasında belə bir düşüncə tərzi var ki, heç zaman məsələnin həllini axtarmırlar. Hər zaman sən günahkarsan, yox o biri günahkardır kimi metaforizmlər formalaşır və beyin təkamülü düşüncənin həllini araşdırmaqdan, həllini tapmaq yolundan uzaqlaşır. Bu da psixoloji cəhətdən hər zaman özünü müdafiə faktorudur. Bilirsiniz, insanlar hər hansı bir növ səhvdə, yanlışda müdafiə fazasına keçirlər ki, kimsə kənardan bir söz deməsin bunlara. Deyib günahlandırıb səni səhv çıxardandan sonra sən bilən şəxsiyyətin alsalar. Amma ailə daxilində bu kimi şeyləri ikinci plana salırsan, ailə daxilində nə bir-birini alçaltmaq. Əslində dinləmək deyilən bir şey var. Əksər insanda dinləmək yoxdur. Ancaq aqressiya düşüncə tərzlərinin daimi olaraq çox çətin fazada olması. Bilirsiniz, heç zaman çalışın aqressiyanı ailə daxilində tökməyə yerinə çöldə də sərbəşə bilərsən, evdə də sərbəşə bilərsən. Birinci məsələnin həllinə, problemin qaynağına yönəlin. Yoxsa olan qalan ailə də dağılacaq.